torpaqlardayım. Güzlüdən Ucavənd rayonuna gedirik. İşğaldan azad edilmiş Ucavənd rayonuna gedirik. Yol boyunca bütün yaşayış məntəqələrinin dağılmasının bir daha şahidi olurum. Bütün kentler, şehirler tamamıyla dağıldılar. Müharibədən sonra baş vermişdir. Müharibə dövründə, birinci Qarabağ müharibəsi dövründə bu qədər dağıntılar olmamışdı. Ola da bilmək. Məhz işğal dövründə mənfur düşmək bizim şəhərlərimizi bu hala salıb. Bura üzülü şəhərdir. Amma şəhərdən əsər əlamət qaldı. Şəhər yoxdur. Dağıdılıb. Ermənilər dağıdıb. Oğru kimi işğal dövrünə gəlib bizim binalarımızı söküb binaların daşlarını, damlarını aparıb. Oğru kimi, talancı kimi. Bak, Füzuli şəhərinin qalıqlarıdır. Ermənistanı müdafiə edən xarici dairələr gözlərini açıb baxsınlar onların vəhşiliyinə. Kimi onlar müdafiə edirlər?